Bağçalarda yasemenler verdi baş başa. La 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 koşa çemenler çiçekler kınayar bizi saçlarına gül düzün benim günümü gündüzün sensiz bez nece gezin bilmirem özüm saçlarına gül düzün benim günümü gündüzün sensiz bez nece gezin bilmirem payız oldu uçtu gitti durna kadarı çemenler rengini niye yitirdi? Yoksa olmadı yüreğimde eşkin baharı. Arzular, ümitler min gül bitirdi. Saçlarına gül düzün benim gül. Sensiz mən necə gözüm, bilmirəm özüm. Saçlarına gül düzüm, mənim gülüm gündüzüm. Sensiz mən necə gözüm, bilmirəm özüm. Saçlarına gül düzüm, benim gülüm gündüzüm. Mehribanım azizim, gel gülsün üzüm. Saçlarına gül düzüm, benim gülüm gündüzüm. Mehribanım azizim, gel gülsün üzüm. Hörmətli dinləyicilər, hər vaxtınız xeyir olsun. Radio Lizer Jazz FM-ə qulaq asırsınız və mən Tofiq Əsənsoy Jazz Time verilişində hal-hazırda sizinlə birgəyəm və anonslardan bəlli olduğu kimi bugün biz Azərbaycan estrada musiqisində özünə məxsus rol oynayan, vacib rol oynayan şəxslərdən biri, Azərbaycan estrada vokal istiqamətinin yaradıcılarından biri və ilk caz orkestrimizin solisti olmuş bir şəxs barəsində danışacaq, söhbət Mirzə Babayevdən gedir. Bu məqsədlə biz studiyamıza Mirzə Babayevlə işləmiş, onunla dost olmuş, onun haqqında maraqlı xatirələrini bizimlə bölüşməyə hazır olan saksafonçu Rafiq Seyidzadəni və bəstəkar Mobil Babayevi bura dəvət etmişik. Xoş gəlmişsiniz, hər birinizi ürəkdən salamlayıram. Əvvəlcə, mən istərdim tamaşaçılar bir neçə kəlmə Mirzə Babayev haqqında deyəm, yəni onun avtobioqrafiyasında olan maraqlı məqamlar 1913-cü ildə doğulub, Bakıda doğulub. Biz onu nəinki müğənni kimi, biz onu həm də memar kimi tanıya bilərik, çünki onun çox maraqlıdır ki, həm yaxşı ifaçı idi, həm gözəl aktyor idi, həm rəssamlıq, memarlıq qabiliyyəti var idi və memar kimi onun bir neçə layihələri var Bakının müəyyən yerlərində, onun layihələri əsasında demək hazırlanan
xüsusi demək binalar və yerlər var. Amma biz toxunacağımız məqam mənə çox maraqlı gəldi. Rafiq müəllim yəqin ki bunu xatırlayır. Demək Bakıda belə bir yer olub, Axşalvarlılar məhəlləsi. Orada da olub. O hansı məhəllədir? Bu Axşalvarlılar məhəlləsi İçəri şəhərdə indi orada Nazirlər Kabinetinin binası var. Keçmiş Mərkəzi Komitənin binası. Bax, o yerdə olub, o ərazidə olub. Yaşayıblar, Axşalvarlılar. Onların da əsli İrandan gəlenlər olub. İrandan gələn? Bəli, bəli. Və Mirzə Babayevində? Elə Mirzə Babayevində, o Axşalvarlılarda, onlarla qohumluğu da. Qohumluğu olub. Mən bilirəm ki, Mirzə Babayevin nəvəsinin xatirələrində oxumuşam ki, Mirzə Babayev əsli köklü Bakılıydı və özü də kimsə Bakılı deyəndə həmişə belə skeptik yanaşırdı. Bakılı yoxsa Bakıdan? Bundan çünki Bakılılar əsli köklü Bakılı. Ona ziyalı ailəsində. Anası da səhv etmirəmsə Qarmonda ifa etməyə bacarıb. Mən belə bir faktı da eşitmişəm. O çox gözəl ailədəndir, onun anası bəylər ailəsindəndir, köklü belədir. Və Mirzə Babayevin görünür musiqi tərbiyəsinə də bu təsir göstərib və mən bilirəm belə bir faktı da işin 1932-ci ildə o təhsil aldığı institutda Sənaye İnstitutu o zaman adlanırdı. Söhbət Azidə çıxış edirdi və bundan əlavə Bakıda deyilənə görə Natəvan meydanında belə bir restoran olur, Metropol restoranı. O, Moskvada da metropol, o heç. Amma burada da bir metropol və orada o mikrofonla yox, ruporla ifa eləyirmiş. Hətta belə bir məqamı, bilməyəm, Rafiq müəllimdir, siz bunu müəyyən faktlar araşdırmışam, sizə tanışdı. Yox, mənə elə gəlir ki, rupor məsələsi, mən həmişə incəsənətdə olmuşam 55-ci ildə. Yox, bu 30-cu illərdə olub. Ha, 30-cu illərdə Mirzə Babayev. Bəli, bəli. Ola bilər, restoranda ifa edilmiş. Mənim üçün də bu maraqlı da ola bilər. 30-cu illər mənim üçün uzaqdır. İnformasiyam yoxdur o şeylərdə. Bax, bu mənə maraqlı. Demək, özü 13-cü ildə doğulub. Demək, 30-cu ildə 20 yaşlarında başlayıb ikini oxumağa və ondan sonra Tofiq Quliyevlə dostluq ediblər, tanış olublar. Bu haqda az sonra danışaraq. Əvvəlcə, indi başlayıq sizin özünüzün onunla tanışlığa. Bu nə vaxta təsadüf etmişdi? Mənim onunla tanışdığım Mirzə Babayevdən 1956 ya 57-ci ilə gəlib çıxıb. Birinci dəfə onunla biz konservatoriyada görüşmüşük və mən onda musiqi məktəbində oxuyurdum, Əsəb Zeynallı adına. O musiqi məktəbdə konservatoriyanın birinci mərtəbəsində yerləşirdi. Vaqif Mustafazadə edənədə bir yerdə, bir masa arxasında otururdu. Və hərdən qalxırdıq konservatoriyaya, bizdən yaşlı tələbələrlə söhbətləşirdik, görüşürdük və bir dəfə onu gördüm o konservatoriyanın pəncərəsində oturan, ilk dəfə o ilə mən orada tanış oldum, bizdən yaşlı böyük idi o əlbəttə, artıq o da onun artıq belə məşhurlaşan vaxtlarına gəlib düşmüşdü. 56-57-ci illərdə o artıq Rauf Hacıyevin mahnılarını başladı oxumağa. Onda bir balaca kollektiv var idi bu Kosteli Radioda. Kvintet idi. Biz Bakıdanıq, yoxsa o başqadır? Muiz Baku, yox, ayrıdır. Onlar filarmoni işləyirlər, Muiz Baku. Onlar qastrol səfərinə gedən kollektiv idilər. Siz dediniz yəqin ki, Tofiq Əhmədovun orkestrinin bir fundamenti olan. Əhmədovun orkestrinə bir il qabaq, iki il qabaq. Onlar o bir sonra Rera'nın Pevsner'in orkestri. Pevsner'in kvarteti. Pevsner'in kvarteti bu, var bu idi. Bu kim idi? Bakılı Pevsner'in bəstəkarıydı o. Sonra getdi Gürcüstanda onun dövlət estrada orkestrinin rəhbəri oldu. Onlar Arbiləndir, o da Bakıdəndir, o da getdi Ermənistanın indi də o estrada orkestrinin rəhbəridir. Bilirsiniz, bunlar hamısı, o dövrdə axı 56-57-ci, 50-ci illərin ikinci dövründə bütün SSR-də ən məşhur musiqiçilər Azərbaycandan idilər. Çox o deməli deyil ki, Azərbaycanlı idi. Ancaq Azərbaycanlılar da vardı onların arasında. Bakı mühitini yetişdirmələri. Bakı məktəbini yetişdirmələri idilər onlar. Və beləliklə Mirzə Babayev də o devrdə Rauf Hacıyevin musiqisi o lap o
dəb olan vaxtında Mirzə Babayev onun mahnılarını oxuyurdu. Elə bax indi saçlarını güldüzüm o mahnı yadıma gəlir. Sonra Bahar sən sizi oxuyur. Bahar Azərbaycanın mahnısını oxuyur. Bəli, bəli, bəli. Təkcə səni sevmişəm. Hə. Sonra o 58-ci ildə bir müddət o Azərbaycan Dövlət Estrada Orkestrında da işləyib. Onda mən işləmirdim, ancaq sədası gəlib bizə çatırdı. Mirzə Babayev o dövrdə Beşliyibat operettasında onun səsləndirib, bu oxuyub, o Beşliyibadın ariyalarını. Çox istəyirmiş özü oynasın, amma nədənsə alınmayıb. Alınmayıb, ancaq oxumağı onun səsidir. Və həmin o Kozuçka Budmayeyu, belə bir Beşliyibadın. Bəli, bəli, o partiyadakı hissə. Onu çox bənzəli, çox belə komik, çox da lirik formada oxuyurdu və bütün belə Bakıya məşhurlaşmışdı o. Və orkestrdən o Tiflisə gedəndə onların Qofilekdə, onların o yay filarmoniyasında konsertləri olan zaman o qədər bu məşhur, o qədər bunu sevirmiş ki, kütlə. Kütlənin ərindən keçmək olmayırmış o filarmoniyi Qofilekdə və o konlu milisiyalar deyirlər, atlı o milislər o Qofilekdi əhatə etmişlər ki, yanı cəmaat orada əməlli başlı gedib gələ bilsin. Bilirsiniz, bu qədər bu insan məşhur idi, populyar idi. Çox maraqlıdır ki, onun məşhurluğu 40 yaşından sonra haradasa. Sonra oldu, hə. 13-cü ildə oldu, bu proseslər 50-ci illərin sonu, 50-ci illərin sonunda oldu. 40-dan sonra bu populyarlıq ona gəldi. Sonra 50-60-cı ildə o Azərbaycan Dövlət Estrada Orkestri ilə olmuşdu. Leningradda, o Sankt-Peterburqda qastroldaydıq və onu hətta finlər, orada bir Qasinçada biz yaşayırdıq. Ayrı-ayrı ölkələrin nümayəndələri də, turistlər çox idilər və dostlaşmışdıq onlarla, gəlirdilər bizim konsertə. Buna qulaq asandan sonra deyirdilər ki, on kaq İvvantan payot. Və Mirzə Babayeva elə orada biz ləqəb qoyduq ki, Mirzə Mantan. Özünü də xoşuna gəlirdi. Yaxşı da səslənir, Mirzə Mantan. Hə, Mirzə Mantan. Özünü də xoşuna gəlirdi. Çox belə sadə, belə də gözəl, sadə, gözəl, talantlı bir insan idi o. Mobil mənim, sizin xatələriniz Mirzə Babayevlə nələr var? Bağla necə tanış olmuşsunuz? 50-ci, 60-cı illərində. Sözsüz ki, o illər haradasa da mən o konservatoriyada oxuyanda efirdə Mirzə müəllimiz səsini eşitmişəm, mahnılarını eşitmişdim televiziyada. Sonra deməli, şəxsən tanışdığım onunla oldu haradasa 72-ci ildə. Mən deməli, konservatoriyanı bitirəndən sonra, əsgərlikdən sonra nəsə bir iki mahnı yazmışdım, hələm konservatoriyada oxuya. Deməli, birini rəhmətli Oktay Ağayeva verdim. Çünki konservatoriyada oxuya, estrada mahnısı Cövdət müəllimə eşitsəydi, qovalayacaqdı. Ancaq uca bitirmişdim. Ona görə mən Cövdət Ağayevin bir dənə də mahnısını eşitməmişəm. Hə, yox, mahnı yazmırdı. Bahar mahnısı var idi. Onu rəhmətli Gülağa müəllim oxudu, rəhmətli. Estrada mahnısını verdim birinci Oktay Ağayeva. Sonra Tofiq Əhmədovun orkestri vardı, indi rapidə danışır. Onlar elə televiziyanın, o radionun binasında ton studiya vardı, elə orada məşq edirdilər, səs yazansını da orada edirdilər. Gəldim Tofiq müəllim yanına, mahnıları yazdıq, dedi ki, səndə əlavə varsa Mirzə müəllim indi bizim solisti sayılır. Bu deyirim də 72-ci il idi, hərdəsə. 73-ün əvvəli. Yəni, ona mahnun varsa ver ona ki, hamısı yaxşı olacaq da Tofiq müəllimin. Mən bir dənə mahnı yazdım Zeynal Vəfanın sözlərinə. Mirzə müəllimlə o vaxt tanış olduq. Deməli, örgətdim, elədim falan, bir yerdə məşğul olduq. Belə o vaxtdan da sonra açın desə mən siz deyən belə çox mahnı yazmıram. Hansı ki, hardasa bir 50-60 dənə mahnun var. Hansı da ki, fonddadır falan, belə. Mirzə Babayevlə siz tanış olanda onun artıq 60 yaşı var. 73-cü il, 13-cü il, 60 yaşlı rütbələşmiş sənətkar. Mən heç bilinmirdi onun, o 60 yaş bilinmirdi. Şəxsən mən olamadım. Heç 90 yaşında da o yaşı bilinmirdi. Onun ürəyi doğrudan da çox geniş, çox gənc. Ölənə qədər onun ürəyi 17 yaşında oğlanın ürəyi kimi döyünürdü. Saatlarla məşğul olurdu. Mən deyərdim ki,
dedi yox, gəl bir də çal, bir də çal. Öldəki onun bir xüsusiyyəti var idi ki, mahnıdan əvvəl şeirləri oxuyurdu, hansı ki mahnını mən gətmişəm. Sözlərini, artikulyasiyaya. Oturdu, yavaş-yavaş oxuyurdu, bir 5-10 dəqiqə çəkirdi. Ha burada bir, bu söz niyə belə dedim, nə bilim, valla gəlin çalım. Mən də o vaxtda cavan idim, nə dedilər. İndi kim nə dedim, başda gəl analiz eləyirlər, bəlkə dəyişmək. Yanaşmaya baxın, sözünüzə qüvvət, mən bilirəm ki, o onun ifalarında hiss olunur, onun sözləri necə dərinə anlaması, tələffüz etməsi, artistizmi, xarizması. Bəlkə də sözlərdən sonra deyərdə, indi çal görüm nə çalırsan. Həm də mən onun özünün dilindən eşitmişəm ki, deyirdi ki, birinci mahnıda sözləri yaxşı tələffüz etməkdir. Əlbəttə, o ona fikir verir. Ona görə də onun bütün sözləri aydın eşidilirdi. Yəni, başa düşmək olur ki, o nədən danışır. Mən də Amerika açmıram. Ancaq hər müğənninin özünə görə öz tembri olmalıdır. Gözü bağlı, hansısa əsər səslənirsə, mahnı səslənirsə, o bir gərək deyək ki, bu filan kəs oxuyur. İndi belə, onda ona məxsus özdür ki, Rafiqin sözünə qüvvət, o lap 90 yaşına qədər də o tembri ki, onun necə deyirlər, musiqinin ifa eləməsi o yaşdana qədər qalmışdı. Onu mən istəyərdim ki, onu da qeyd. Mən demək istəyirəm ki, mobil düz deyir. İndi hətta nəinki ifaçının, vokalçının, hətta musiqiçinin instrumentalistində hansısa bir əsərini eşidəndə elə gözü bağlı demək olar ki, kimdir o? Saksafonçuların arasında, Sonny Rollinsdir, Coltrane-dir, pianistlərin arasında musiqiçi həssas olmalıdır və onu hiss eləməlidir, normal musiqiçi. Və oxuyanların arasında elə Şövkət oxuyanda bilirsən ki, Şövkətdir. Frank Sinatra oxuyanda bilirsən ki, Frank Sinatra-dır. Müzəlova həmin o dəstik xətti hiss olunur. Və əslində bariton idi. O çox maraqlı. Bariton, bariton idi. Amma yuxarı bariton idi. Bəzi zil notları da var və özü də bariton olmağına baxmayaraq melizmatikası var idi Məşədi Batlı, o xallarını, milli kolorit, yəni sırf o opera baritonu deyil idi. Amma bilirsiniz, çox 48-ci ildə Rafiq müəllim, mən bilirəm ki, o konservatoriyanı bitirib, daxil olub Bülbülün sinifini 53-cü ildə bitirib. 53-cü ildə bunun artıq demək 40 yaşı var idi. 40 yaşında konservatoriyanı bitirib. Və Bülbül deyilənə görə onu istəyirmiş məhz opera istiqamətinə. Amma Tofiq Quliyev deyib yox. Qoy bu estrada ifaçılığı qalsın. Və Tofiq Quliyevin onların uzun müddət dostluğu olub. Bu vaxtda mən az sonra danışacağım və bilirəm ki, Tofiq Quliyev hətta bəzi filmlərində, hətta onun üçün nəzərdə tutulmasa da onun üçün mahnılar yazırdı ki, qoy oxusun. Məsələn, Dərviş Parisi Partladır filmində onun o məşhur o ifası əslində filmdə ssenaridə nəzərdə tutulmayıb. Sonra obraz da yaradır axı orada. Obrazı var. Amma mahnı orada nəzərdə tutulmayıb. Bunu Tofiq Quliyev məxsusi olaraq onun üçün yazır. Mən istərdim onu təqdim edək. Sonradan söhbətlərimizi mütləq davam etdirəcəyik. Dərviş Parisi Partladır filmindən Mirzə Babayevin ifasında məşhur mahnı. Bir köhnə dərvişəm, cəhənnəmdən gəlmişəm. Mən bir köhnə dərvişəm, cəhənnəmdən gəlmişəm. Zamanəni dolayı, barmağıma sərmişəm. Zamanəni dolayı, barmağıma sərmişəm. Dəqdədə qalfətəndi, tüpəki al kərəndi. Nübülükü mal kümü hal, diyən, diyən, diyəndi. Bir köhnə dərvişəm, çox sifətlər görmüşəm. Mən bir köhnə dərvişəm, çox sifətlər görmüşəm. Doğru sözə həmişə rişkən dedim gülmüşəm. Doğru sözə həmişə rişkən dedim gülmüşəm. Dəqdə dağav fətəndi, nübəkər av kərəndi. Nübəlükü malçı muhal, diyən, diyən, diyəndi.
Mirzə Babayevin Dərviş Parisi Partladır filmindən maraqlı bir kompozisiyası. Hörmətli dinləyicilər, bax, burada biz onun gözümüzün önündə onun həm obrazını canlandıra bilirik, yəni onun necə ifa etməsi, necə onu canlandırması, onun artistizmi, aktyorluğu. Bu da təsadüf deyildi, o bir neçə filmdə çəkilmişdi. Məsələn, bir yaddan çıxan bir film var, Rafiq müəllim, bəlkə siz xatırlayarsınız, 1958-ci ildə çəkilən Kölgələr Sürünür filmi. Bax, o filmdə Mirzə Babayev həm oynayır, həm oxuyur. Yəni təkcə onun özünün, mən o filmə baxdım, orada çox gəncdi. Demək, bir balaca Cəfər Cabbarlıya oxşuyur. O saçları da buruq-buruqdur, aşkı eynək taxıb və orada onun ifası diqqətimi cəlb elədi. Romantik bir obraz yaradıb. O dövrün stilistikası, romantikasına uyğun. Bundan əlavə onun elə Dərviş Parisi Patladırı, biz dedik, bəyin oğurlanmasında onun parlaq obrazı var. Alma-almaya bənzərdə o Anatoli Qəniyevlə bir mahnı var ya, alma, müftədir, neçədir, bax, onu da Mirzə Babayev ifa edib. Çox qaynanana da Romeo mənim qonşumdur, Telefonçu Qız filmində gəlmədi mahnısı Tofiq Quliyevlə. Sonra bir film konsert var, ona Arif Qaziyev səhv etmirəm, Toyda Görüş, bax, orada o da maraqlı ifa var. O da yadımdadır mənim bu film. Yadınıza gəlir. Mən istərdim onu biraz şəxsi keyfiyyətlərindən də danışasınız. Bilirəm ki, çox baməzə, zarafatçıl, spontan, nə bilim, dost canlı, bax bu vaxtda. Bilirsiniz, o çox sadə insanı idi olduqca. Olduqca da bu sənətə vurğun insanı idi. Özü de çox belə çevik, çox belə bəzəli, çox satiri, yumora fikir verən adam idi. Zarafatçıl idi o. Xatırlayıram, 63-cü il idi. 63-cü ildə filarmoniyada bu yolka şənlikləri keçirdi, yeni il şənlikləri. Hı hı. Və orada bir gündə bizim 3-4-5 konsertimiz olurdu seanslarla. Və Mirzə Babayev də orada iştirak edirdi. Mən də orada saksafonda çalırdım. Balaca Azərbaycan Dövlət Estrada Orkestrində yığma belə yığacam 5 nəfər heyəti. Mən də orada çalırdım. Və Oktay Əqayev də orada oxuyurdu. Sonra Elmira Rəhimova da deyəsən orada oxuyurdu. Həm bir maddi cəhətdən maraqlı idi, çoxlu konsertlər idi. Biz də maraqla orada iştirak edirdik və o bir mahnı oxuyurdu, Düşürsən Yadıma. Sərafadımız var idi oynan və o Düşürsən Yadımanı oxuyanda, bir iki kuplet oxuyandan sonra mən çıxırdım, buna yaxınlaşırdım mikrofona, saksafona da, çalırdım da, bir kupleti, bir preferini çalırdım. Kompozisyonu özünü çalırdım. Hə, bir balaca bir... Belə parçanı çalırdım. Və günləri bir günü çıxdım, elə çalıram, görürəm saksafonun səsi çıxmıyır. Saksafon nəsə qeyri-adi bir səs, belə zırıl, belə pis səs çıxır saksafondan. Başa baxdım, gördüm, qəzet soxublar onun içinə. Nə danışırsınız? Hə, qəzet soxublar. Səhnədən qabaq kimsə... Hə, kimsə qəzet soxub onun içinə. Burada sonra başa düşdüm ki, Mirzə Babayev edib. Niyə? Hə, Mirzə orada zarafat edib. Mənə yaxşı. Özü də səhnədə idi də, yəni oxuyurdu. Hə, özü oxuyurdu, indi sonra da qulaq asır mənə, yəni ki, hə, dəvəl çağırırıq. Hə, mən də bunu... Sonra sabahsı günü mən istədim bu günə zarafat edəyəm. Həmin o momentdə, o saksafon çalan momentdə istədim, mən düşürsən yadıma... Mən oxudum bunu. Oxudunuz onu? Oxudum, saksafonsuz. Cavab. Mən bunu indi, düşürsən yadıma, indi deyəcəkdim Mirzə Mantan mənim. Belə də bunu demək istəyirdim. Və o məqamda da saksafonu versəydiniz ona ki, yo, böyük şey. O məqamda bir ani sürətdə o. Mən dedim, düşürsən yadıma, tez qaçdı mikrofonu, banını yəndə quşlar. Bağışla deyir gəzər ya. Bağışla. Səhnədə dedi bağışla. Onu. Hey, səhnədə. Bir sekundun içində özünü çatdırdı mikrofona. Belə bandlı yəndə quşlar yəni yuş kimi bandlama gidən. Burada oxuyan var. Sizin dediyiniz o məqam çox maraqlı. Mən indi istəyirdim o mahnıya qulaqsa. Onun bir epizodda yaşlı vaxtlarına təsadüf edən bir məqamda bir səhv etmirəmsə Emin Sabitoğlu onu müşahidə edirdi. Bir mahnıda sözlər yadından çıxdı. Və dayandı, birdən səhnədə Anara müraciət elədi. Ana,
sözləri yadıma sal da, yadıma çıxdı, ikinci bənd yadıma düşdü. Anar dedi, valla mənim yad özümün yadına çıxdı. Üç yolda belə bir spontan olur da indi bu musiqiçi yadına çıxdı. Düşün, bu epizod ümumiyyətlə çox maraqlı, çox maraqlı. Kaş onu çəkərdik, baxar. O ki, qaldı mahnıya çox gözəl mahnıdır. Necə melodik mahnıdır? Çox gözəl. Emin Sabitoğlunun həm sözlər gözəl, həm mahnı, həm də ki, obraz var. Bax, orada xarizma, xarakter var. Mirzə Babayev onu heç səhnədə oxumasa da, onu eşidəndə obraz yaradırdı. Həlbəttə, bir dramatik belə səhnə, belə balaca, o həmişə mahnıda yaradırdı. O manera ki, var o. Düşürsən yadıma, yağanda yağışlar. Onu deməyi, zəryar. Bağışla. O bağışlanan necə deyir? O ifa manerası bir növ haradasa qərb Avropa şanson ifa manerasını bir qədər xatırladır. Məsələ idi o dövrdə 56-cı, 55-ci illərdə elə Avropa mədəniyyəti Rəşid Meybutovunu gətirdi də Bakıya. Rəşid Meybutov bizim mayakımız idi. Ona biz orientir olurduq. Bilirsiniz, Rəşid Meybutov Azərbaycan mahnısını yüksək Avropa dünyavi estetik səviyyəsinə qaldırıb onu ifa etməyi, onun usulubu, o ifa usulubu əlbəttə yeni-yeni elə Azərbaycan estradasının bir növrəsin qoydu. Bəli. Bu da ondan sonra başladı oxumağa. Mirzə Babayev o estrada mahnıları sonra Pliyada, o çoxlu elə ifaçılar yarandı. Təklif edirəm, düşürsən yadıma mahnısına birlikdə qulaq asaq. Düşürsən yadıma Yağanda yağışlar Bağışla gözəl yar Bağışla Bağışla Unut məni səhərlər, gündüzlər, unut dedi. Gündüzlü gecələrdə, unut məni əbədi. Axşamlar yada sarma, xatirələrə dalma, yaxşı. Yaxşı unutdum anma Düşürsən yadıma Yağanda yağışla Bağışla gözəl yar Bağışla, bağışla Məni payızda, baharda unut deyil Könlümdən uzaq eylə Dərdi, gəmi, kədəri Keçən günlərə alma Xatirələrə dalma Yaxşı Yaxşı unutdum anma Düşünsən yadıma Yağanda yağışla Bağışla gözəl yar Bağışla, bağışla Bağışla gözəl yar Bağışla Bağışla
Düşürsən yadım adlı gözəl mahnı və yaxud bağışladı ona hətta bu cür də deyilir mahnının sözlərinə uyğun. Bu, səhv etmirəmsə, Gün Keçdi filmində 1971-ci ildə çəkilən bir filmdən olan və orkestr mənə maraqlı gəldi ki, mobil mənim siz yəqin ki, dəqiqləşdirərsiniz mənim dediklərimi təsir edir. Bu, Moskvada yazılan bir yəqin ki, dəqiqləşdirmək. Səhv etmirəli, Muskini o vaxtlar elə axırıncı 90-cı ilə qədər Azərbaycan film kinostudiyasının 99% musiqilərini, hamısını orkestr Qoskino var idi, SSR. Bəli. Orada gedirdilər Moskvaya, elə şəxsən mən də çox öz musiqilərimi, filmə yazılan musiqiləri gedirdik Moskvada, tərtəmiz nəcud edirlər. Doğrudan da keyfiyyət fərqi açığında isə hiss olunur. Sonra bu Faiq Mustafayev bir müddət orada işləyib. Biz orada qastrolda olanda da Azərbaycan Dövlət Estrada Orkestri ilə oyuna tez-tez görüşürdü orada. Faiq Mustafayev? Faiq Mustafayev, dirijor. Simfonik orkestrində Ramiz Mustafayevın, bəstəkar Ramiz Mustafayevın kiçik qardaşı. O az işlədir. Biraz ha, praktikant kimi gedmişdi orada, bir 5-6 ay ilə onlarla fəaliyyət göstərdi. Orada çox dirijorlar var. Çünki səs yazısından hiss olunur ki, skripkalar necə orada səslənir. Əlbəttə, estetikası ayrıdır. Nəfəsli alətlər və hiss olunur ki, Mirzə Babayev də o komfortdan ilhamlanır. Özü də görür ki, belə, abuzdan da belə oxuyur, çox. Mobil mənim, sizin demək, mahnınızı, indi mən istərdim bir mahnınızı səsləndirəm, onu Mirzə Babayev oxuyur. Bax, onunla bağlı bir qədər danışarsınız, o duet ifada idi, səhv etmirəmsə, duet ifada. Həmin o 70-ci illərdə yazılan mahnıdır mı, yoxsa bu ayrı mahnıdır? Yox, yox, o yazılıb haradasa 90-cı illə, 95-96, bax bu illərdə. Deməli, Vaqif Səmədoğlunun, Allah rəhmət eləsin, mənə şeir verdi, Bağışla, Bağışla adlı. Onu mən oxudum, elədim, boşum. Nəsə belə bir mahnı yarandı və rəhmətli Vaqifin də özünün arzusu idi ki, iminlə o dünya görmüş insanlar bu mahnını oxusun. Cavanlara sözsüz ki, o tamam ayrı şey olacaqdı. Elə də oldu, açıncısı deməli, elə Mirzə müəllimlə görüşdük. Gənə də dedim, Mirzə müəllim bu Vaqifin düzünü olsun, qoy qabağıma. Gənə də şeirlər oxudu, filan filan filan. Hə. İndi çal görüm, evlərində görüşmüşdü, çaldım, elədim, ha, indi bunu yazaq, o, magnetofonu yazırdı, sonra özü də işləmək üçün. Mən də indi xırıltı səsimlə zaten bir təhər oxudum melodiyanı, üstündə bir gün keçməmiş evə zəvir, mənim də açıqca o periodda bir filmə musiqi yazırdım, başım da qarışıq idi, ki, dur gəl bizə. Mirzə mənə bu vaxt var, studiya getmirik, çistəs yazmanı eləmirik. Yox, gəl, gəl yanıma işləməliyik. Yaxşı, Mirzə mənim, gedirdim. Getdik, yenə də işlədik, elədik bir iki saat. Özdə mən onu deyim ki, o vaxtdan, iş vaxtda döyüldü. İş ondaydı ki, o mahnını gərək pişirərdi. Özdə mənə də deyir ki, sən tələsmirsən? Deyirəm, yox, hara tələsirəm. Düzdə elə, açıncısı mənim yaradıcı gecəm olmalı idi Cirzins klubda, ancaq mahnılarla, mahnılardan ibarət. Açıncısı mən də istəyirdim ki, elə bu mahnı və bir dənə mahnı verdim, bir gün nömrü. Rəhmətli Malik Fərruxun sözlərinə çox əla sözləri var. Onu da, bu mənim mahnımdır, ver bura. Öyədə paralel dedi, yox, mən bunu öyrənməyəcəm. Əvvəlcə bu bağışlanı, sonra bir gün nömrü. Zəng edirdi evə, mənim daha dişlərim var axı, yoldaşıma dedi, demə o kompozitor, evə gəldim, nali yoldaşım dedi ki, ay mabir, bir zəmən bir yaxşı dör, zəng vur, get sənə gözləyir, ay balam, hesab edin ki, gündə gələrdim onlara, yaxşı, çox uzaqda yaşamırıq bir-birimizdən, gələrdim, otururdu, bir saat, iki saat məşğul olurdu və gözləyəməsin, deyəsən, onu deyim ki, o solo istəsini yazdıq, sonra bunun bir tələbəsi oldu. Konsertdə sözsüz ki, canlı oxudu, bizim Azərbaycan televiziyasının estradı, simfonik orkestr döldü, kiçik səhnədə oturdu. Yığma belə kollektivdir. Sonra, kiçik hissəsi oturdu. Adımdadır mənim o konsert. Abi, gəlmişdin də deyəsən. Mən orada oxumuşam da sənin mahnını. Abi. Konsertdə. Doğuşsun, doğuşsun. Bacalmı sana. Mən doğrudan. Yazdan. Bir saat bundan qalıb bor. Aldım. O konsertdə oxudu.
Elə içində. Ondan qaba onu da demək istəyirəm ki, səs yazmada da o cür hər sözü yazandan sonra gəlirdi qulaq asırdı. Dedim, valla biz deməlim, hamısı əladır, gəlin da bununla bitirək. Yox, bu söz mənim xoşuma gəlmir. O Emil də səs rejissoru, Mirzə müəllim, yavaş, eto ya ispravlu. Nə cür ya ispraviş? Özüm oxumalıyam. Çünki valla bu nizam etdi. Emil deyirdi də. Çünki bilirsiniz də, indi şey, kompüterlə, bağışla mən, səssiz adam gəlsin ora, elə qəşən səslə gəlsin. Xaric notları. Qaldırmaq olur da, bir proqram var. Təmizdir. Yarım ton zat qalxızmaq olur. Daşıq, çox. Lafislərin bir raktama qaldı. Çox skrupuloz, nə anlayamadım, fikir verirdi. Onda da deyim ki, deməli, haradasa onun tələbəsi oldu bir qız. Nədənsə mənə dedi, ay mobil, da fonogrammanı itirməmişəm, dedim ki, abalı, mən fonogrammanı nöşdürürəm. Hamısı minicistdə, məndə arxivdədir. Gəldi studiya, o qızla duet yazdırdı. Bu da pis alınmadı o qızla. Elə xatirə gecəsində elə o mahnını elə, elə oldu ki, Mirzə müəllim yox idi. Mirzə müəllimin, deməli, videosunu göstərdilər ekranda. Ancaq qız səhnədə canlı oxudu. Onun fonoqramması getdi, montaj elədilər də. Həmin videonu mən görmüşəm. Onu bu stilistikaya virtual duet deyirlər. Yəni, bugün, məsələn, tutaq ki, Frank Sinatra-ya həsr olunan yaradıcılıq gecələrini tutaq ki, Celine Dion çıxır All The Way oxuyur və orada Frank Sinatra və yaxud da Robbie Williams My Way kompozisiyasını onunla virtual duet. Bu, maraqlı bir praktikadır və gəlin təklif edirəm həmin mahnıya qulaq asaq və həmin ifadan birlikdə həzz alaq. Beləliklə, bağışla mahnısı duet ifada. Yağışla, bağışla deyirəm, bağışla yenə. İldırım çaxanda bağışla məni. Şimşəkdən qorxanda bağışla məni. Al günəş çıxanda bağışla məni. Sən ay baxanda bağışla məni. İldırım çaxanda bağışla məni. Şimşəkdən qorxanda bağışla məni. Al günəş çıxanda bağışla məni. Sənə ay baxanda bağışla məni. Bitmişdi sözlərim bu axşam yenə. Bağışla, küsnü qalsan əbədi. Yalvarıram, bağışla, səninlə barışsam yenə. Barışsam yenə.
bağışla yeryüzü yansa ot tutup bağışla kar yağsa bütün il boyu bağışla denizde kayıklar batıp aparıp evleri Xəzərin suyu Bir durum çaxanda bağışla məni Şimşəkdən qorxanda bağışla məni Al günəş çıxanda bağışla məni Sənə ay baxanda bağışla məni Çaxanda bağışla məni Şimşəkdən qorxanda bağışla məni Al günəş çıxanda bağışla məni Sənə ay baxanda bağışla məni Çahanda bağışla məni Şimşəkdən qorxanda bağışla məni Al günəş çıxanda bağışla məni Sənə ay baxanda bağışla məni İldirim çahanda bağışla məni Şimşəkdən qorxanda bağışla məni Al günəş çıxanda bağışla məni Sənə ay baxanda bağışla məni Mobil Babayevin bəstələdiyi Bağışla Məni mahnısı və Mirzə Babayev 89 yaşında dünyasını dəyişir və o mən hər zaman onun yaşlı vaxtlarındakı müsahibələrini izləyəndə deyirdi ki, mən 100-ə qədər yaşayacağam, oxuyacağam da. Amma düzdür, 100-ə qədər talih qismət gətirmədi oxumağını, amma demək olar ki, ömrünün sonuna qədər oxuyurdu. Baxmayaraq ki, əlbəttə ki, yaşlıydı, diafragma işləmirdi o qədər səslərdə, səsdə əsmələr var idi. Amma tembr qalıb, cəhdlər göstərirdi. Hər adamın işi deyildi 89 yaşında çıxsın səhnədə, oxusun. Amma ən əsası odur ki, faş not yox idi, xaric not yox idi, hər şey dəqiq oxuyurdu. Elədi. Yəni, bacardığını edirdi və bu onda uğurlanırdı. Rafiq müəllim, mən bilirəm ki, onun həyat yoldaşı Güllü xanım, o çox gənc olarkən onunla tanış olub, mən bu xatirələrini marağım və onların evliliyi 65 il sürüb və Güllü xanım Bakıda təhsil alırmış bildiyim qədərilə və özü də Şuşadan olub və ilk dəfə onu görərkən ona çox aşıq olub və Güllü xanım dərsdən sonra öz rəfiqələri ilə gəzməyə gedəndə günlərin bir günü ona yaxınlaşıb, qıraqda da şokolad satırmışlar və şokolad başlayıb alıb, onlara hədiyə edib və bir növ 3 il onun dalınca bilmirəm sürünüb deyim yoxsa ona özünü xoşa gəlimli göstərmək istəyib. Bu öz yerində deyilənə görə onlar çox bir-birlərini sevirmişlər, amma Mirzə Babayev populyar idi. Yəqin ki, populyarlıq onun pərəstişkarlarının da onun həyatındakı müəyyən rolunu qabarda bilir. Çox idi mi onun pərəstişkarları və yaxud belə deyək də, Mirzə Babayev siz onun görmüşsünüz, şahidi olmuşsunuz. Yeyib içən Gəzən, deyən, gülən, bu məqamlar var idi yəqin ki, onun həyatında. Belədir də, yeyib içməyi, içməyi yox idi onu. İçməyi yox idi. Ancaq yeməyi var idi. Yeməyi var idi. Ancaq o, olduqca ailəcanlı insan idi. O, həmişə çalışırdı ki, bir əməlli başlı bir qazanc olsun, işləsin, qazansın və ailəyə gətirsin. O, bütün ailəsini saxlayırdı. O, öz balalarına da həmişə diqqət yetirirdi. Öz yoldaşına, hətta bilirsiniz, o belə bir insan idi ki, heç evdə xanımını qoymayırdı çox işləsin.
Bəzən özü ona kömək edirdi, bəzən özün yeməyini bişirərdi. Bax, belə bir insan idi o. Sonra bir maraqlı da, o çox işgüzar insan idi. Xatırlayırım, 75-ci ildən 80-ci ilə qədər mən filarmoniyada konsert şöbə müdiri vəzifəsində işləyirdim və Mirzə Babayev də orada işləyirdi konsert şöbəsində və mən bütün bunların konsertlərini idarə edirdim o zaman. Və bayram günlərində o dövrdə belə bir adət ənənə var idi. Bayram günlərində bir 30-40 konsert mən hər gün cəmaatı göndərirdim, oxuyanları göndərirdim. Bütün fabrikalar, zavodlar, klublar, nə bilim, jeklər, poliklinikalar, hamısı da bunlar oxuyurdular. Hər yəndə bayram şənlikləri keçirdi. Və belə olurdu ki, hər bir oxuyanın bir 5-6 konserti olurdu gündə. Gündə bu 5-6 konsert olurdu və Mirzə Babayev də həmin bu, onlar əgər kimdəsə 5-6 konsertdir, Mirzədə bir 8-7 konsert olurdu. Belə olurdu ki, bu gedirdi 7-8 konserti işləyirdi, özə maşını da var idi onun, Volqası. Və bir 3-4 dənə də ayrı-ayrı konsertlərə özü öz başına gedirdi və işləyirdi o konsertləri. Sonra ay qutarandan sonra, mənim də xəbərim yox, baxa, hər konsertin zayafqası var idi, hər konsertin vəsaiti miqdarı var idi, ona görə mən cəmaat göndərirdim, qanarar var idi. Və bu, əgər öz haqqısabı ilə belə sayıb ki, bir 20 konsert olmalıdır, gəlib olub 15 konsert. Axı, mən buna 15 konsert gəlib. Gəlirdi ki, Kəbləyi deyirdi mənə. Kəbləyi, mənə niyə belə maaş veriblər, az pul veriblər, deyirəm, Mirzə nə olur? Hə, baş getmişəm, mən orada getdim, mən nə bilim, Montin'də də oxudum. Dedim, sən Montin'i dəvət edib. Hə, eləyiblər də, onu direktor dəvət edib. Dedim, mən səni göndərmişəm ora. Mən səni gəlir göndərə baxayım, ged ondan al, gedən pulu. İnciyirdi bir ondan 5 gündən sonra yenə də. Belə bir çox yaxşı insanıydı o. Hə, ürək təmiz insanıydı. Sonra barışırdı. Belə... O doğrudan da... Məsuliyyətli idi. Hə? Məsuliyyətli olduqca məsuliyyətli idi. Əgər o məsuliyyətsiz olsaydı, elə mahnılar oxumazdı o. Mən bir məqamı eşitmişəm ki, Xruşov gələrkən filarmoniyada onun konserti olmalıydı və o konsertə 15 dəqiqə qalıb bu yoxdur. Və hardadır, axtarıblar, deyiblər ki, bəs o hardasa çay içirmiş, gəlib ki, qaçmıram ki, buradayım da, yaxınlıqda kafedəyim. Hə. Bu, belə məqamlar deyilənə görə ona bir qədər... ən azından rəsmiyyətinə görə məsələn ad almasında müəyyən məqamlarında problem olur. Ola bilər, yox, ad almasında bilirsiniz, onda biraz belə sadəlövlük var idi. Çox belə sadə insan idi o. Bilirsiniz, Oktay Əqayevin öz səbəbi var idi. O da ad almağı çox gec ad aldı. Mirzə Babayevin də öz səbəbi var idi. O gözəl ifaçı idi. Konsertləri də çox işgüzar adamı idi, ancaq onun bir balaca o sadəliyi var idi. O sadəlik də ola bilsin ki, hərdən zarafatçılı idi, sadə adamı idi, deyir, dəş sadədə, sonra verər yox. Bəzən sadəliyini qeyri ciddi qəbul edirdilər, bu da əslində düzgün deyil. Mən təklif edirəm, indi hal-hazırda onun ifasında bir mahnıya qulaq alsaq, Könlüm Sənindir mahnısına. Ardınca isə xəbərlər, sonra isə biz yenidən Mirzə Babayev haqqında növbəti söhbətlərimizi bölüşəcəyik. Əziz cazsevərlər, mən Tofiq Həsənsoyun, bu dəfəki qonaqlar Rafiq Seyidzadə, Mobil Babayev, biz Mirzə Babayevi yada salmaqdayıq. Təklif edirəm, Könlüm Sənindir adlı mahnıya qulaq alsaq, doğrudan da çox gözəl mahnıdır. Çoxları heç bilmir ki, bu mahnını əslində Zakir Bağırov yazıb, belə bir bəstəkarımız olub. Şirin xəyal kimi keçdin qəlbimdən, şirin xəyal kimi keçdin qəlbimdən. Qara gözlü səni düşünürəm mən, gözüm yoldadır, qulağım səsdə. Hər addım səsi məni aladı, gözüm yoldadır, qulağım səsdə. Hər addım səsi məni aladı. Thank you.
gülüş əlində çiçək, dodağında gülüş əlində çiçək. Hərdən aç qapını sən ilbahar tək, sən ilbahar tək. Gözüm yoldadır, qulağım səsdə, hər adım səsi məni aldadır. Gözüm yoldadır, qulağım səsdə, hər adım səsi məni aldadır. Ay qış şirin dillə qəlbimi dindi, ay qış şirin dillə qəlbimi dindi. Özüm bilirsən ki könlüm sənindir. Gözüm yoldadır, qulağım səsdə, hər addım səsi məni aldadır. Gözüm yoldadır, qulağım səsdə, hər addım səsi məni aldadır. Dodağında gülüş əlində çiçək, dodağında gülüş əlində çiçək. Hərdən aç qapı bahar tək, sən ilk bahar tək. Gözüm yoldadır, qulağım səsdə, hər addım səsi məni aldadır. Gözüm yoldadır, qulağım səsdə, hər addım səsi məni aldadır. Qulağım səsdə, hər addım səsi məni aldadır. Gözüm yoldadır, qulağım səsdə, hər addım səsi məni aldadır. Gözüm, bir gözüm, sen.
sen benimsen, ben senin. Tellerini ben bezerim, bezerim. Sen elimin göçeysen, göçeysen. Her derdine ben dözerim, dözerim ben. Gül göze, bir göze sen benim. Ben senin gül güzel bir güzel sen benimsen ben senin. Gezdim Azerbaycan'ı tahtın senin kimi ceylanı. Sen benimsen, ben senin. Taptım senin kimi ceylanı. Gelmenen az eyleme oğlum gözlerinin kurbanı. Ah kurbanı. Sen benim, ben senin. Gül göze, bir göze. Sen benimsen, ben senin. Sen benimsen, ben senin. Mirza Babaev'in ifasında biz Sən mənim, sən, mən sənin adlı mahnıya qulaq astıq. Bu Tofiq Quliyevin yazdığı gözəl mahnılardan biridir. Onu Şövkət xanımın da ifasında biz dinləmişik, duet formada. Bugün biz Mirzə Babayev haqqında danışırıq. Hörmətli dinləyicilər, Jazz Time verilişinə baxırsınız. Və mən Tofiqin qonaqları. Mirzə Babayevlə çalışmış iki gözəl musiqiçimiz Rafiq Seyidzadə və Mobil Babayev. Biz söhbətlərimizi davam etdiririk. Tofiq Quliyev Mirzə Babayevin həyatında önəmli rolu olan bir şəxsdir. Məhz Tofiq Quliyev onu aşkar edib estradaya gətirən şəxslərdən. Bunu Mirzə Babayev də bildirirdi. Tofiq Quliyev özü də dəfələrlə vurğulayıb. Nə demək olar? Tofiq Quliyev 41-ci ildə Azərbaycan cazını yaradarkən Niyazi ilə birlikdə ilk orkestrimizi yaradarkən həmin orkestrin solistlərindən biri də Mirzə Babayev olub və Mirzə Babayev Tofiq Quliyevin yazdığı mahnıları ifa edib və onların dostluğu uzun davam edib. Ümumiyyətlə, Mirzə Babayevin həm də bəxti onda gətirib ki, bir çox Azərbaycan qaymaq bəstəkarları ilə çalışıb.
Tofiq Quliyev, Rauf Hacıyev, Emin Sabitoğlu və daha sonra isə gənc nəsil. Və Mobil Mərmələ, siz bu mahnı səslənərkən vurguladınız, Rauf Hacıyevin 90-cı illərdə yubileyi, yubileylərində tədbiri səhvətmirəmsə keçirilirdi. Xatirə gecəsi. 98-ci ildir. 98-ci ildir. Mirzə Babayev deyib. Söz. Hansı mahnılarını oxumuşdu o vaxt onun? Valla indi dəqiq deyə bilmərəm. Konsert elədim ki, Azərbaycan mahnısı ilə başladı konserti. Mirzə Babayev konserti açdı. Azərbaycan mahnısını oxudu əvvəldə. İkinci mahnı valla yadındadır. Çünki 4 müğənni arasında mahnılarını, Rauf Qarcevin mahnılarını bölmüşdüm mən. Ancaq ki, finalda isə bütün 4 dənə solist də çıxırdı. Həmən o Azərbaycan mahnısını hissə hamısı bir yerdə oxuyurdular. Söhbət o, yurdum yuvan məskənimsən, yurdum yuvan məskənimsən Azərbaycanım, anam doğma vətənimsən. Bu mahnı biz əlbəttə ki, Rəşid Beybudovun ifasında da dinləmişik, bu heç. Amma 1963-cü ildə çəkilən Əhməd Haradadır filmində, məhz Mirzə Babayev qısa da olsa, bax, həmin mahnını orada oxuyub. Əhməd Haradadır da o epizod var. Azərbaycanın mahnısı ilk dəfə, bax, orada Mirzə Babayevin ifasında səslənib. Sonradan siz, səhv etmirəmsə, Londonda da verdiyiniz o konsertdə həmin heyət, orada Mirzə Babayev iştirak edirdimi? Yox, Mirzə müəllim getmədi, çünki özünü pis hiss edirdi. Elə belə məsləhət oldu. 84-85 yaşında. Neçə saat samolyotla getmək falan, biraz o vaxt uca biraz yaşlanmışdı axı. Biz bir dənə Mirzə müəllim getmədi. Ha, bütün iştirakçılar getdilər. Və əlavə, deməli, kamera orkestri getdi. Qara Qarayev adına. Əlavə, Rauf Qarcevin yaradıcı gecəsi Moskvadırım. Londonda doğdu. Bax, bir çox sənətkarlar var ki, bir qədər yaşlaşanda özünün gənclik vaxtlarında oxuduğu və bəzi möhür qoymadığı mahnılar olur ki, kimlər sonra oxuyanda gənclər bir az qısqanclıq yanır. Mirzə Babayev də var idi o xüsusiyyət. Açıqca var idi. Var idi. Söz. Bədimirəm elə o yaradıcı xatirə gecəsini mən təşkil eləyəndə, deməli, orada saçlarına gülcüzüm məsəl üçün mahnısını, yəni Rafiq müəllimlə bu barədə də söhbət elədi. Mən verdim mübarizə. Bir az da məndən incidi. Sözsüz ki, sonra barışdıq. Dedim, ay Mirzə müəllim, hər əviz iki mahnı oxumalısınız. Belə məsləhət olub. Ona görə də belə. Yo, bütün gecəni Mirzə Babayev yəni... Dedi, valla, hamısını mən oxuyaram. Dedim, Mirzə. Onda var idi. Yox, gənclər də oxumalıdır. Səhv etmirəmsə, Siyavuş Kəriminin aranjmanında o mübarizə qeyb olunur. Hərdən o uşaq kimi incir da adam. Onda var idi. Bu da onun yəqin sadə hərifliyinə. Mən onu xatırlayıram. İlk dəfə 1999-cu ildə Musiqili Komediya Teatrında baş tutan bir yaradıcılıq gecələrinin birində görmüşdüm. Onda 13 yaşım var idi və mən də orada oxuyurdum balaca uşaq qismi. Onda Mirzə Babayevi xatırlayıram. Belə bir səhnə arxasında biz gəzirdik. Mirzə Babayev mənə bir baxırdı belə, yaxınlaşdı belə. Sən neynirsən burada? Dedim, mən də burada oxuyacam. Nə oxuyacaqsan? Deyirəm ki, bəs Azərbaycan mahnısını... Yaxşıdır, yaxşı kostümüm var, yaxşı bantikam var, çox oxu. Və mənə çox məzəli gəldi bu kişinin mənə bu cür münasibəti. Az əvvəl biz elə Saçlarına Güldüzün mahnısından danışdıq və Mübariz Tağıyev Siyavuş Kərimin aranjmanında, amma bir Siyavuş Kərimi ilə Mirzə Babayevin yaradıcılıq münasibətləri, demək, Mirzə Babayevin yaradıcılığının son dövrlərinə bir növ təsadüf edir və mən istərdim həmin yaradıcılıq prosesini biz birlikdə daha dərindən bilib anlamağımız üçün Siyavuş müəllimlə ünsiyyət quraq. Hal-hazırda telefon xəttində Milli Konservatoriyanın rektoru Siyavuş Kərimidir. Siyavuş müəllim, hər vaxtınız xeyir olsun. Salam, Tofiq, salam, xoş gördük. Siyavuş müəllim, mən bilirəm ki, demək, 1998-2002-ci illər ərzində Mirzə Babayev 3 diski çıxır və 1999-cu ildə isə Heydər Əliyev adına sarayda onun solo konserti baş tutur. Sizin onunla əməkdaşlığınız həmin dövrlərə səhv etmirəmsə təsadüf edir və mən istərdim bir qədər ətraflı danışasınız bu haqda. O ilə əməkdaşlıq ondan qabaq dövrə təsadüf eləyir, hələ... Mirzə Babayevin 80 illik ya da ki 75 illik yubileyiydi deyəsən sarayda keçirilirdi. Onun da rejissoru həmin konsertin Vagif İbrahimoğluydu. Və həmin konsertdə biz Rafiq Babayev, biz onun qrupunda hamımız çalışırdı. Biz onda Mirzə Babayevdən çıxış eləmişdik. Hətta televiziya kadrları var ki, Mirzə mənə yaxınlaşırdı, mən ona
yadından çıxmasın deyə sözləri, mahnının sözlərini deyirdim. Bax, belə kadrlar tez-tez onu göstərirlər müxtəlif kanallarda və yəni ki, bizdə o vaxtdan başladı. Sonra artıq Soral Mirzə tez-tez yama gəlirdi, studiya gəlirdi və biz onunla çox mahnılar işlədik. Mən yenidən həmin mahnıları işlədim. Orada o olmasın, bu olsundan Meşid İbar, Kəpənək, Rəşid Şəfəqin, Emin Sabitoğlunun, Oxtar Rəcəbun çox bəstəkarların mahnılarını işlədik və belə bir disk buraxdıq, sizi buraxdıq, sizin də adı belə idi ki, mən Sinatra deyiləm. Yəni ki, mən Mirzə Babayəm, mən Frank Sinatra deyiləm. Bu, yəni, nə məqsədlə seçilmiş bu adı idi? Yəni, bu adı Mirzə özü seçdi, yəni ki, qoymayı heç kəsindən şey eləməsinlər. Yəni ki, Mən özüməm. Necə? Mən özüməm, yəni, başqası deyiləm. Yəni, bu mənəm. Yəni ki, işlədi, sonra təsadüfsə, hətta talih elə getirdi ki, biz Mirzə ilə mənkaralcılıq istiqamətində o cümlədən təhsil sahəsində də çalışmağa başlayacaq. Bilmirəm, siz bilirsiniz yoxsa yox. Amma Mirzə Babayev onun əsl sənəti memarı idi. Bəli. Və o indi Azərbaycan Milli Konservatoriyasının tərkibində olan indi sənət gimnaziyasında memarlıq üzrə deməli, dərsləri var idi. Orada müəllim kimin, müəllim qismində çalışırdı. Və burada da biz görüşdük. Və əlbəttə ki, əvvəlki münasibətlərimiz və daha sıcaq bir münasibətlərimiz davam elədi. Orada baxmayaraq yenə də o yaxınlaşırdı və çox mənim baxımım artıq az olmağından o zamanı görə biz ondan çox yaradıcılıqla məşğul ola bilmirdik. Amma son diski biz onunla bir yerdə elədik. Və çox populyar, çox az qismdə o disklər buraxıldı və çox belə, necə deyim, Mirzənin yaradıcılığı. Biz onunla çox böyük qürur duyurdu ki, mənim yaradıcılığımın ikinci nəfəsidir və çox bir fantastik bir nəfəsidir. İndi Allah rəhmət eləsin, mən hərdən tez-tez o diski, mənim maşında onunla tez-tez qulaq asıram, evdə qulaq asıram. Onun o köhnə retro mahnılarını yeni aranjmanda işləmişdiniz. Yeni aranjmanda, bəli, hamısı var. Bahar Sənsiz, Kəpənək. Kəpənək və o olmasın, bu olsun. Çox mahnılar. Hətta mənim bir mahnım okumuşdu. Ləman bir mahnım vardı, o da onu okumuşdu. Mən dostumun evladını həzir eləmişdim, o da onu okudu. Özü istədi, ver, mən okuyum. Dedim, yaxşı okumuşdu. Bax belə, bu cür. Yəni, siz yaş fərqi var idi, bir qədər gənc idiniz ondan. Biz, və o dost kimidiniz yəqin ki, yaş fərqimiz çox idi. Bizim bir 30-40 yaş fərqimiz var idi ondan. Amma çox maraqlı idi ki, o mənə hamı onu Mirzə müəllim, Mirzə dayı, Mirzə dədi Mirzə belə dedilər. O mənə deyirdi ki, sən deyir mənə Mirzə diginən. Mən biz səylə şey başqa adamlarıq. Və dedim yaxşı başdı və çox özünü rahat hissəyirdi. Bu özünü bilirsiniz, çox sevdirə bilən insan idi. Allah ona rəhmət edəsin. Çox şaxəli, çox bilirsiniz, çox istedadlı bir insan idi. Və mən sizə deyim ki, əgər Mirzə Azərbaycanda yox, Qalibudda doğulsaydı, o dünyanın ən məşhur aktorlarından biri ola bilərdi. Mən sizə deyim, hamısını, o Fernandel, onlar hamısından yüksəkdə dura bilən aktor olardı. Hər cür onda istedad var idi. Həm aktorluq, həm istedad, həm danışmaq məharəti. Həm mimarlıq. Bəli, təsəvvürün, bayaqdan biz Rafiq Seyidzadə və Mobil Baba ilə bu haqda danışdıq. Doğrudan da siz də təsdiqlədiniz. Görün, nə qədər məqamları o özündə cəmliyib ehtiva edib. Demək, müğənni kimi, artist kimi, həm demək, rəssam, memar kimi, mən onu deməliyəm ki, rəssamlıq məktəbində təhsil alıb və ciddi musiqiyə qədər, konservatoriyaya qədər o həm memar, həm rəssam kimi çalışıb. Müharibədən sonra o Vətən Kinoteatrında, Gəncədə, Ağdamda bir neçə inzibati bina onun layihələri əsas. Nizami Muzeyinin zalları, onun tərtibatı. Görün, nə qədər sfera, həm də aktyor kimi, filmlərdə o necə necə o canlandırır? Çox maraqlı teatr tamaşalarını görməmişim. Mən Qalibudda belə aktor olsaydı, o super bir səviyyədə olardı da. O çox istedadlı idi. Həm oxuyurdu. Onun simasından istedad
dağılırdı, tökülürdü bilirsiniz. O kadar çok idi ki, her tarafı. Ve ifa manyarası da. Mesela eğer o İngiliz dilində okusaydı bəzi Frank Sinatra'nın mahnılarını, belki onda maraqlana bilirdi. Benimle bir şey edildi. Çok interesli danışığı vardı. Ya. Şimdi böyle kırıltıyla da, İbn Mantan heç kimdi benim yanımda, böyle. Ha, bak, bak böyle. Rafi ki o Mirza Mantan deyirdik biz ona bəzən. Ha, bəli. Çok sağ olun Siyavuş Məlim, minnettarım. Siz sağ olun ki, böyle sənətkarları unutmursunuz ve onları yad ediyorsunuz. Minnettar, çok sağ olun. Biz sizin birlikte hazırladığınız albumdan bir kompozisyonu dinleyicilerimize indi təqdim edəcəyik. Hörmətli dinleyiciler, Mirzə Babayevə həsr olunan verilişimiz devam etməkdədir. Təklif edirəm hal-hazırda daha bir mahnı ilə Mirzə Babayevi yada salaq. Bir çox mahnılar var, ama onun en popüler məzəli mahnıları sırasında Kəpənəyin yeri başqadır. Çengeşan bir kaygısız kepenekti. Çiçeklerin yüreğinde senen şirin bir dilekti. Güller üstte uçan kaşan bir kaygısız kepenekti. Çiçeklerin yüreğinde senen şirin bir dilekti. Sorağımı gül çiçekten alınca ben kaçtım senin dalınca mı, dalınca mı gördüm yoksa? Sorağımı gül çiçekten alınca mı gördüm yoksa? Kaçtım senin dalınca mı, dalınca mı gördüm yoksa? Nəqbə deyir sizə güllər, gələsdikcə narın narın. Hər çiçəkdən bir rəng alır, qızıl qızıl qanadlarınız. Nəqbə deyir sizə güllər, gələsdikcə narın narın. Hər çiçəkdən bir rəng alır, qızıl qızıl qanadlarınız. Sorağını kaçtım senin dalınca mı, dalınca mı gördüm yoksa, gördüm yoksa, gördüm yoksa, gördüm yoksa. Yaşı 90'a yaxın olan bir müğənni üçün onu bu cür ifa etmək Kəpənəyi hər adamla nəsib olmayan hər adamın bacarmadığı bir işdir. Kəpənəy mahnısı onun məşhur mahnılarından biridir. Bu mahnını mən video versiyada demək bir yaradıcılıq gecələrinin birində ya səfətənəsi Nəsibə Zeynalovanın ya da ki onun özünün demək Nəsibə xanım gəlir Kəpənək obrazında və Mirzə Babayev də götürüb elə bir Kəpənəyi tutmaq üçün toru ilə onu tutmaq istəyir. O isə qaçır və çox məzəli bir epizod alınır. Həmin epizoda baxanda hər dəfə maraqla baxıram. Ümumiyyətlə, Mirzə Babayev artistizmi ilə, bax, bu cür hərəkətləri ilə həmişə diqqəti cəlb edirdi. Amma sovet ifa manierası isə bildiyiniz kimi bir qədər ciddi, bir qədər isə. Məsələn, mən baxıram, özüm üçün müqayisə aparıram. 53-cü ildə Mirzə Babayev əməkdar artist adını alır. Xalq artistini isə 92-ci ildə, görün arada nə qədər, yəni Azərbaycan müstəqillik qazanandan sonra ona bu cür xalq yenidən, bəli, xalq artisti sonradan şöhrət ordeni də alıb bildiyim qədərilə. Kəpənəy mahnısı isə bu onun obrazının, yəni o Baməzə obrazı çox parlaq şəkildə onda alınıb və bildiyim qədər Rafiq müəllim sizin də bununla bağlı bir nəsə görmüşsünüz, şahid etmişsiniz. Onu danışın zəhmət olmasa tamaşaçılarımız və dinləyicilərimiz üçün. Bilirsiniz, bu Kəpənəy mahnısı belə idi ki, o dövrdə bunu çoxlu müğənnilər oxuyurdular, ancaq Mirzə Babayevin oxuduğu variant bu artıq etalana çıxdı. Geri gəlmiş ki, Natavan Şeyxovandı. Natavan da oxuyub ona. Sonra ayrı-ayrı ifaçılar da oxuyublar, elə arxivdə var olar. Və mən xatırlayıram, 93-cü il idi, o Nəşradəlli idi. Respublika sarayında o tədbir keçirilirdi və geniş bir konsert idi.
Elə Siyavuşun da kollektivi orada iştirak edirdi. Yeri gelmişken deyim, Mirza Babayev müşahidə edirdi. Onunla bir yerdə çalışırdılar. Və mən də o tədbirdə iştirak edirdim. Mən onu bir filarmoniyanın direktoru kimi o zaman gəldim təbrik etməyə. Və çıxdım səhnəyə. Arxamca da iki qəşəng rəqqasələr götürmüşdüm. Rəqs ansamblından. Və onlar da ki, bir hədiyə vermiş işte ona. Vaz, belə xrustal nəyi vazı deyirlər də. Qızlar da həmin o vazı gətirirlər. Mənim arxamca. Sözümü deyəndən sonra, qutarandan sonra, indi bunu təqdim edəndə o vazı, birdən Mirzə mənə deyir, Kəbləy deyir, nə qəşəng deyir, nə əntiqə deyir, sənin kəpənəklərin var deyir. Gətirmişsən. Çox güman ki, bazıları nəzərə tutmurdu. Gözəl rəqqasələri nəzərə tutmurdu. Deyir, nə qəşəng deyir, kəpənəklər gətirmişsən deyir. Belə idi. Mən təsəvvür edirəm onun o 50-ci, 60-cı illər populyar vaxtlarında onun çoxluq xanım bərəzişkaları çox güman ki, olub. Ona məktublar yazıblar, ona bəlkə də sevgi etirafları olub. Çünki o səhnədəki o xarizma... Ürək geniş idi onu, məhəbbətlə dolu ürəyi var idi. Ona görə də oxuyurdu elə. Bilirsiniz, mən xatırlayıram, 97-ci il idi və o devirdə filarmoniyaya ayrı-ayrı ölkələrdən mədəniyyət nazirləri gəlirdi, onların mavinləri, belə rəsmi delegasiyalar gəlirdilər və mən onları qəbul edirdim kabinetdə. Və belə sırf belə kabinet elə mühitində bəzi ifaçıları dəvət edirdim və bizim musiqimizi onlara təqdim edirdim. Və 97-ci ildə Mirzə Babayev oradaydı. Mirzə Babayev orada bir neçə mahnı oxudu. İnsanları, nə bilim, insanların ağlı başından çıxmışdı, bilirsiniz. Mən özüm də kövrəlmişdim. O qədər ürəyi dolu məhəbbətlə, o geniş, elə bilgidən ki, o 9 yaşında oğlanın ürəyi kimi dolu məhəbbət var belə Mirzə Babayev elə çatdırırdı, ifa etdirir. Azərbaycan estradasında mən müqayisə aparanda həmişə bu kəlmə ki, var ki, istedadlı insan hər şeydə istedadlıdır. Mən onu 3 ifaçıdan o təzahürünü görə bilirəm. Bir Müslüm Maqamayevdir, hansı ki Müslüm Maqamayev həm oxuyurdu, səsi, artistizmi, aktyorluğu və rəssamlıq, heykəltaraşlıq qabiliyyəti də var idi. Onda da. Mirzə Babayevdə də eyni ilə və eyni cəhəti mən Mobil Əhmədovda da aşkar etmişəm. Görürəm, o da oxuyub, o da həm aktyor idi, həm də onun da rəssamlıq qabiliyyəti olub. Və nə xoşbəxt ki, bir insan incəsənətin bütün növlərinə yaxındır və onu bacara bilir. Mən Mirzə Babayevin gerazlığından o qədər yəni söhbət edə bilərik. Biz çox maraqlıdır ki, 40-dan çox filmə çəkilsə də mən onu teatr tamaşalarında amma görməmişəm. Deyəsən teatr tamaşalarında iştirak edib. Mən də görürəm. Teatrda iştirak edib amma filmlərdə obrazları yaradıb. Özü də 40-dan çox filmdə istər səsi ilə, istər aktyorluğu ilə, bəzi filmlərdə həm səsi, bəzi filmlərdə isə obrazı ilə. Mirzə Babayev bir örnəkdir. Mən düşünürəm bir örnəkdir. Onun yaradıcılığına, istirada yaradıcılığına ayrıca tədqiq etmək lazımdır. Hətta mən belə deyərdim. Onun nədən başlayıb, necə gəlib, necə yüksəlib. Baxın, görün nə qədər orkestrlərdə. Tofiq Quliyevin rəhbərlik etdiyi ilk Azərbaycan istirada orkestrində, sonra Rauf Hacıyevin, Tofiq Əhmədovun, bütün məşhur orkestrlər, hətta o Sən mənimsən, mən sənin mahnısında xalq çalğı alətlərinin demək müşahidəti var idi. Hətta orada da mən görmüşəm bir neçə kompozisiyanı o ifa edib. Bu bir tarixdir də. O Azərbaycanda yeganə şanson bənisi kimi. Onun hətta binörəsini qoyan Azərbaycanda o olub. Bəli. Bunu biz xüsusi vurğulamalıyıq. O şanson ifa manyarası, yəni bu indiki nəzərə tutmuş. 50-ci illərdə o şanson formasında oxuyurdu. Bir neçə, bir 10-15 ildir Rusiyada artıq bu şansona hörmət var. Şansonun iki istiqaməti var da. Bəziləri, bəzi ara mahnılarına şanson deyilir. Amma şanson əslində başqa bir növdür. Profesional səhnədə. Fransada yaranan o mahnıyı lokal şəhər mühitinin özündə əks etdirən. Orada əsası şeirdir. Əsas şansonun əsası şeirdir. Bəs ona görə də o şeirə fikir verirdik. Mirzə birinci növbədə şeirdə onun o obrazını yaradan. Obrazı. Yəni, bəzən şansonda böyük səs diapazonu tələbi olunmasa da həmin şeir, obraz var. Cuda sən gözəl nümunələrdən biri və Mirzə Babayev də bunu doğrudan da fikir verirsən. Adicə düşürsən yadıma mahnısında. Kimlər gəldi, kimlər getdiyini oxuyanda. Limanlar mahnısında. O necə o sözləri orada çatdırır. Bir sözlə, o qədər mahnıları var ki, bilmirəm, indi çatdıra bilmirik hamısını səsləndirməyə. Mən fürsətdən istifadə edərək sizə təşəkkür edirəm. Nə yaxşı ki, mən bu Mirzə Babayeva
həss edəcəyim verilişə, qonaq haqqında düşünərkən, Rafiq mənim, bildim ki, siz yada düşə bilərsiniz, çünki onu görmüşsünüz, canlı şahidlərdənsiniz. Mobil müəllim də onunla əməkdaşlıq edib, onun Mirzə Babayev onun mahnısını ifa edib. 90-cı illər əməkdaşlığı yada salındı, 70-ci illərdə sizin iki tanışlığınız. Və sizə can sağlığı arz edirəm. Mirzə Babayev qədər çox uzun ömürlü olasınız, bir qədər də uzun ömürlü. Ondan da 100-ə deyirdim mən, 100-ə qədər çatacağım, ifa edəcəm. Uğurlar arz edirəm. Çox sağ olun, nə yaxşı ki varsınız. Biz də öz tərəfimizdən sizə çox minnətdarlığımızı bildiririk. Və cavan nəsil bizim incə sənətimizi keçmiş karifeyləri yada salırsınız belə və yeni nəsilə təqdim edirsiniz. Çox sağ olun. Və verilişimizin sonunda mən onun ifasında sevilən mahnılardan biri olan Liban mahnısını səsləndirəcəm və orada çox gözəl sözlər, çox gözəl melodiya və Mirzə Babayev səsi, obrazı bu kompozisiyaya xüsusi rəng qatır. Bugünlük bu qədər, əziz cazsevərlər. Jazz Time-da mən Tofiq Həsənsoyun Mirzə Babayevlə bağlı verilişimizdə qonağımız, onun dostları, istedadlı musiqiçilərimiz, bizim karifelərimiz Rafiq Seyidzadə, Mobil Babayev idi. Sağ olun, hələlik. Sən limana dönərsən gözləri ki yolunu bir liman bir də mən gözləri ki yolunu bir liman bir də mən limanlar ayrısalar ümitsiz sevgiləri limanlar qovuşturan yol gözləyən gözlər bir səhər bəlkə sən limana dönərsən gözləri yolunu bir liman bir demən gözləri yolunu bir liman bir demən Tək qaldı bir liman, bir də mən gözlərik yolunu bir liman, bir də mən